Hər vaxtın xeyir Azərbaycan. 17 fevral, axşam saat 11 tamam. Gün bitir, son 1 saatdır və gün ərzində olanları günün ardınca biz sizə göstərəcəyik mən və həmkarım Sevdə Rəsulqızı. Axşamınız xeyir olsun. Bugün də ən mühüm hadisələrdən xəbər verəcəyik. Manşetlərdə yazılan xəbərlərdən eyni zamanda ekspertlərin fikri olacaq və sujetlərimiz olacaq. Odur ki, bizi izləyin. Amma əvvəlcə anonsları izləyək. Hamısını bircə-bircə biləcəyik anonsların ardınca. Dostumuzu və düşmənlərimizi tanıyacağıq. Çaydan danışacağıq birazdan. Belə getsə, torpağı əkən də, biçən də tapılmayacaq. Ciddi məsələdir. Hər vaxtınız xeyir bir daha. Bugün fevralın 17-si artıq bir də küçləyib 12-yə və gün ərzində Azərbaycanda əsas müzakirə olunan, yaşanan hadisələri sizə çatdıracaq. Əgər gün ərzində öyrənə bilməmsinizsə, diqqətli olun, biz çalışacağıq qısa vaxt ərzində hamısından sizi xəbərdar edəyək. Və vaxt itirmədən başlayırıq, bizə bütün məsələlərdə qoşula bilərsiniz, müzakirə edə bilərik, bərabər sizin fikirlərini səsləndirə bilərik, odur ki, diqqət yetirin. Bunun üçün bizim Facebook səhifələrimiz var. Təbii ki, siz öz fikirlərinizi Facebook səhifələrimizə də yaza bilərsiniz. Murad Həşimov və Sevda Rəsulqızı adı altında fəaliyyət göstərir. Eyni zamanda günün ardınca hashtag ilə də yaza bilərsiniz. Və təbii ki, qaynar xəttimizdə də sizi narahat edən məsələlər barədə məlumat verə bilərsiniz. 052-274-6584 nömrəsi də sizin ixtiyarınızdadır. Biz Azərbaycanda gün ərzində olan hadisələri keçəcəyik, amma bir xəbər axşam-axşam hər kəsi üzdə Azərbaycanda da, Türkiyədə, Ankarada, paytaxt şəhərdə partlayış baş verib, 18 nəfər həyatını itirib, 45 nəfər yaralanıb. Hələ ki, belə bir məlumat var. Keçmiş olsun, bütün Türk xalqının başçılığı olsun. Türkiyədə bu ilə bağlı radio-televiziya üst qurumu deyilən bir qurum var. Yayın yasağı bildiyimə görə belə bir elan eləyiblər, amma bu Azərbaycana aid deyil. Yəni, biz sadəcə ora məsələ barədə xəbər verə bilirik hal-hazırda. Keçmiş olsun. Və davam edirik Azərbaycan gündəmi ilə bağlı, Azərbaycanda olan hadisələrlə bağlı. Belə bir hadisələr, belə bir faciələr Azərbaycandan da yan etməyib tarixən. Belə günləri biz çox yaşamışıq. Xocalı soyqırımına törədən 39 nəfər axtarışa verilib. Trendazın belə bir xəbərinə keçək. Hal-hazırda Xocalı soyqırımına törədənlərdən 39 nəfərin cinayət məsuliyyətinə cəlb edilməsi üçün məhkəmələr tərəfindən barələrində həbs qəti imkan tədbiri seçilib. Bunu kim deyib? Hərbi prokurorluğun xüsusi istintaq şöbəsinin rəisi qeyd edib. Artıq bilirsiniz, Xocalı soyqırımının il dönümü yaxınlaşıyor, fevralın 26-sı və bu münasibətlə də bir çox tədbirlər, anım mərasimləri falan keçilir və burada belə bir statistik məlumatlar qeydə alınıb. Həmin cinayətləri törətməkdə şübhəli bilinən 231 nəfərin tam anket məlumatlarını və onların gizləndiyi yerləri müəyyən edilməsi məqsədi ilə istintaq əməliyyat tədbirləri isə davam etdirilir. Elə bu məsələlərlə bağlı, Ermənistanın Azərbaycana təcavüzü ilə bağlı və onun nəticəsində itirdiyimiz torpaqlarla bağlı da məlumat var. Trendazın verdiyi bir məlumat, Dağlıq Qarabağda qanunsuz fəaliyyət göstərən xarici şirkətlərin siyahısı açıqlanıb. Həmin işğal olunmuş ərazilərimizdə 20-dən artıq ölkənin şirkətləri qanunsuz olaraq fəaliyyət göstərirlər. Baxın, və siyahiyə baxın, hal-hazırda biz sizə təqdim edirik. Bəli, Almanya, Minsk qrup ölkələri xüsusilə. Dostumuzu, düşmənimizi tanıyın və Azərbaycanla səmimi və qeyri-səmimi münasibətdə olan ölkələri tanıyın. Almanya, Argentina, Avstraliya, Böyük Britaniya, Çin, Fransa, İsveçrə, Kanada, Birləşmiş Ərəb Əmirlikləri, Litva, Livan, Uruqvay, Yunanistan, İtaliya, Niderland, Polşa, Belçika, Hindistan, İran. Bu ölkələrin şirkətləri Azərbaycanın işğal olunmuş torpaqlarında qanunsuz fəaliyyət göstərirlər. Və bu məsələ ilə bağlı ilə Azərbaycan Xarici İşlər Nazirliyi də əlaqədar qurumlara məlumatlar verib və məhz bu məsələ ilə bağlı da yenə də bizim Xarici İşlər Nazirliyinin mətbuat katibi Hikmət Hacızadə ilə telefon bağlantımız var. Hazırda xəttə bizi Hikmət müəllim gözləyir. Axşamınız xeyir. Salam. Əvvəlcə bizim sizə verəcəyimiz suallarımız olacaq bu məsələ ilə bağlı, hansı ki bugün siyahı açıqlandı Dağlıq Qarabağda fəaliyyət göstərən xarici şirkətlərlə bağlı. Biz bir şeydən öyrənmək istəyirik. Azərbaycan mütəmadi olaraq Qarabağda qeyri-qanuni fəaliyyət göstərən şirkətlər barədə müəyyən ölkələrə siyahı da var idi, etirazını bildirir. Bəs həmin ölkələrdən bu ilə bağlı hər hansı bir
Reaksi olur mu? Reaksi verirler mi? Ve karşılığında alırlar mı? Ve en azından buna bir sen gösterirler mi? Bəzi meselelerde olduğu kimi bu meselede de bir ikili standartlara uygun bir yanaşma vardır. Yani istenilen ölkənin fiziki ve hüquqi şəxslərinin Azərbaycanın işğal olmuş ərazilərində qeyri-qanuni biznes fəaliyyətinə cəlb olunması bu ilk növbədə həmin ölkələrin öz qanunvericiliyinin və beynəlxalq hüququn normaların və prinsiplərinin pozulmasıdır. İkincisi, bu kooperativ sosial məsuliyyət anlayışı var və bu biznes etikasının da bir tərkib hissəsidir. Bu, həmin şirkətlərin və yaxud da hüquqi şəxslərin bu kooperativ biznes məsuliyyətinin çox ciddi şəkildə pozulmasıdır. Çünki qeyri-qanuni fəaliyyətlə məşğul olaraq orada qazanc əldə edilməsi bu öz-özlüyündə bir qeyri-qanuni fəaliyyətdir və yekunda da bu ölkələrin bank sistemləri vasitəsilə bu qeyri-qanuni yolda əldə edilmiş qazanc vasitələrinin qanuniləşdirilməsi, yəni nəticədə bu hələ çirkli pulların yuyulması kimi bir proses baş verir. Yəni Azərbaycan tərəfindən məsələ çox ciddi şəkildə qaldırılır və ölkəmizin digər dövlət qurumları ilə birlikdə ilk növbədə Azərbaycan işğal olunmuş ərazilərində qeyri-qanuni fəaliyyətə cəlb olunmuş fiziki və hüquqi şəxslərin vahid bir məlumat bazası hazırlanır və bu ilk növbədə digər dövlətlərlə Azərbaycan arasında hökumətlərarası müştərək komissiyaların iclası keçirildiyi hallarda həmin ölkə qarşısında çox ciddi şəkildə qaldırılır bu məsələ. Bəs ümumiyyətlə beynəlxalq təşkilatlar səviyyəsində BMT və ya ATƏT-in qarşısında da bu cür bir məsələ qoyulubmu? Yəni belə bir məsələnin qaldırılması bu bir gözlənilir çox beynəlxalq təşkilatlar çərçivəsində qaldırılır. Yəni ki, amma əsasən də bu iki tərəfli xarakter daşıdığı üçün bu həmin hansı ölkənin şirkətləri bu prosesə cəlb olunubsa, ilk növbədə həmin ölkənin qarşısında məsələ qaldırılır. Təbii ki, bu beynəlxalq təşkilatlara da bununla əlaqədar məlumat verilir. Məsələn, xüsusilə biz Avropa İttifaqını götürə bilərik və bizdə olan məlumatlara əsasən Avropa İttifaqı üzv ölkələrinin də fiziki və hüquqi şəxsləri bu kimi fəaliyyətlərə cəlb olunmuşlar. Və bununla əlaqədar Azərbaycan tərəfindən Avropa İttifaqına öz münasibəti bildirilmiş və hansı şirkətlər cəlb olunmuşdur, o şirkətlər barəsində məlumat verilmişdir. Avropa İttifaqında vahid bir standartlar var və biz hesab edirik ki, bu standartlar məhz Avropa İttifaqı tərəfindən də Avropa İttifaqı üzv ölkələrinin şirkətlərinə və hüquqi şəxslərinə münasibətdə də tətbiq olunacaq və onların bu kimi qeyri-qanuni fəaliyyətlərinə son qoyulacaqdır. Ümumiyyətlə, bu Qarabağda aparılan qeyri-qanuni hər hansı bir fəaliyyətlə bağlı bizim belə deyək, bir etirazımız və yaxud da ki, bir addımımız, yəni bir nəticə verirmi indiyə qədər belə məsələlərdə bu kimi və buna oxşar məsələlərdə? Biz burada xüsusilə telekommunikasiya sahəsinə gedilə bilərik ki, Azərbaycan işğal olunmuş ərazilərində Artsax Telekom və ya da Qarabağ Telekom adı altında belə bir qeyri-qanuni mobil operator şirkəti fəaliyyət göstərir və bu şirkətin də bir sıra başqa ölkələrin mobil operatorları ilə roaming razılaşmaları qeydə alınmışdır. Yəni, həyata keçirilmiş fəaliyyət nəticəsində, məsələn, Misir, Kuveyt və bir sıra Avropa ölkələrinin mobil operatorlarının məhz Qarabağ Telekomla mobil sahədə roaming sazişlərinin qarşısı alınmışdır ki, və bu da çox bir müsbət haldır. Məsələn, çox bir müsbət halda qeyd edim ki, bunu əcnəbi şəxslər də qeyd edirlər. Azərbaycan işğal olunmuş ərazilərinə daxil olduqda, məsələn, mobil operatorlarda dərhal siqnal gəlir həmin şəxslərə. Bu göstərir ki, siz Azərbaycan Respublikasının ərazisinə xoş gəlmisiniz. Məsələn, bu xırda bir epizod, yəni ki, görülmüşlərin bir nəticəsini göstərir. Bundan əlavə digər başqa görünmüş şirkətlər də olmuşdur ki, xüsusən də turizm sahəsində biz qeyd edə bilərik. Bunların da qarşısı alınmışdır. Təşəkkür edirik, Hikmət bəy. Minnətdarıq dəyərli fikirlərinizə görə və işlərinizdə uğurlar arzulayırıq. Bütün diplomatlarımıza uğurlar. Və davam edirik. Reportaj yazır ki, Azərbaycan və Dünya Bankı danışıqlara başlayır. Nə danışıqlarla gedir söhbət? Fevralın 22-sində bizim hökumətlə Dünya Bankı nümayəndələri arasında Bakı, Şamaxı, bu magistral avtomobil yolunun genişləndirilməsi layihəsinin maliyyələşdirilməsi ilə bağlı danışıqların son mərhələsi başlayacaq. Mən məbləği deyim 140 milyon manatlıq, 140 milyon dollarlıq bir məbləğdən gedir söhbət. Əgər bu bütün razılıq falan işləri həll olunarsa, 140 milyon dollar həcmində kreditin belə deyək, əldə ediləcəyi və martın axırına qədər də bu vəsaitin Azərbaycana təqdim ediləcəyi bildirilir. Bunu da kim deyib? Bəs Dünya Bankının Azərbaycandakı nümayəndəliyinin rəhbəri. Və APA ilə davam edirik. APA-da daha bir maraqlı məlumat var. Yenilənmiş büdcədə gömrük daxil olmaları 14% artıb. Bununla bağlı məlumat var və 2016-cı ilin büdcəsinin gəlirlərinin 1 milyard 810 milyon manat və ya 10,7% gömrük
Komitəsinin xətti ilə daxil olmalarının payına düşəcək deyə bir açıqlama var. Təbii ki, burada statistik rəqəmlər var və APA-dan siz daha ətraflı bu məlumatı ala bilərsiniz. Mən bir şey qeyd edeyim. Deməli, təsdiqlənmiş büdcədə bilirsiniz, daha da, yəni əvvəlkində 10,9% nəzərdə tutulmuşdu və 1 milyard 590 milyon manat proqnozlaşdırılmışdı. İndi bir balaca bu məbləğdə fərq var. Deməli, Azvijnaz yazır ki, rayonlara ayrılan dotasiyalar ləğv oluna bilər. Azərbaycan rayonlarının 90% dövlətin dotasiyası hesabına maliyyələşir. 2012-ci ilə kimi yalnız Bakı ölçü xərclərinin daxili gəlirlər hesabını təmin edə bilir. Bu siyahı daha sonra Sumqayıt və Abşeron rayonu daxil olur. 2015-ci ildə dövlətin dotasiyasından xilas olan və xərclərini öz gəlirləri hesabına təmin edə bilən şəhərlər Şirvan, Mingəçevir və İmişli də bu siyahıya qoşulub. Deməli, Prezidentin İctimai Siyasi Məsələləri üzrə köməkçisi Əli Həsanov Qubada ictimaiyyətlə görüşüb və bu məsələyə aydınlıq gətirilib. Parlament, Prezident Administrasiyasının rəsmisi qeyd edib ki, rayonlar dövlətin dotasiyasından çıxmalıdır, öz-özlərini təmin etməlidir. Bəli, daha bir maraqlı məlumat Oxuazda var. Azərbaycanda kolxoz yaradılıb. Bu başlıqda təsərrüfat 4 kəndi əhatə edir və Salyan rayonunun Qarabağlı kəndində 1000 hektar sahəni əhatə edən ilk kollektiv istehsala təsərrüfatı yaradılıb. Bu barədə də elə rayon icra hakimiyyətindən məlumat verilib. Hər halda bu maraqlı xəbərdir. Təbii ki, maraqlı xəbərdir. Həm də bu işsizliyi bir çox insanların işlə təmin olunması ilə bağlı da imkan yaradır. Yəni bilirsən, məsələ nə yerdədir? Də insanların cəm formasında müəyyən bir işin qulpundan yapışaraq onu həll eləməsi deməkdir qalxoz. Yəni insanlar toplaşırlar və onunla bərabər nəticə götürüb əldə edirlər. Uğurlu addımdır. Və nəzərə alsaq ki, bizim bölgələrimizin əksəriyyətində bu cür kənd təsərrüfatı məhsullarının istehsalı üçün əlverişli şərait var və torpaqlarımız məhsuldardır. Təbii ki, məqsədə uyğun addımlardır. Məsələn, Cənub bölgəsi vaxtilə çayçılığın məkanı olub, baxmayaraq ki, hazırda durğunluq yaşanır bu sahədə, amma vaxtilə Sovetlər İttifaqı dövründə ən yaxşı çay məhz Azərbaycanda istehsal olunurdu, həm də ən çox çay təbii ki. Bununla bağlı bir sujetimiz var. Amma maraqlısı bu idi ki, bütün bu çay istehsal oluna yenə də millət importlu çay deyə Seylon çayı içirdi. Və bu da var. Və gəlin bir də xatırlatmalıyıq. Axırıncı dəfə nə vaxt Lənkəran çayı içmişik? Mən içməmişəm. Baxaq. Süfrəmizin bəzəyi, min bir dərdin dərmanı. Ən əsası, gündəlik tələbatımızın əsas hissəsini təşkil edən çay. Amma bir çox tələbatımız kimi hazırda çayın da böyük hissəsini xarici ölkələrdən idxal edirik. Halbuki dövrü zamanında ölkəmiz ən keyfiyyətli çay istehsalçılarından biri olub. Çünki Azərbaycanın təbii iqlim şəraiti yüksək keyfiyyətli, dünya standartlarına uyğun çay yetişdirilməsinə tam imkan verir. Ölkəyə çay bitkisi ilk dəfə 1912-ci ildə gətirilib. İlk çay fabriki isə Lənkəranda 1937-ci ildə qurulub. Çayın kütləvi istehsalına bundan sonra başlanılıb. Çox keçmədən 6 rayonun 63 təsərrüfatında 3413 hektardan çox çay plantasiyası salınıb. 14 çay emal edən, 2 çay çəkici və qablaşdırıcı fabrik fəaliyyətə başlayıb. Bir zamanlar ölkə iqtisadiyyatına milyonlar gətirən çayçılıq təsərrüfatı indi durğunluq dövrünü yaşayır. Müstəqilliyin ilk illərində çay plantasiyalarının dağıdılması faktiki olaraq bu sahənin geriləməsinə gətirib çıxardı. Bugünkü gündə, deməli, masalının elə bir hissəsi var ki, orada çaydan başqa bir başqa bitki bitmir. Bu, həmin sahələrdə bugünkü gündə əvvəl var idi çay, amma indi çay yoxdur. Elə bir ki, Masallıda bugünkü gündə 50 hektara qədər çay sahəsi var. Çayçılıqda ən yüksək göstərici 1988-ci ildə qeydə alınıb. Həmin il çay plantasiyaları 13,4 min hektar sahəni tutub, 34,4 min ton yaşıl çay yarpağı olub. Həmin vaxt təkcə Masallıda 4 min hektara yaxın sahədə çay əkilib. Bugün isə rayonda çay plantasiyalarının sahəsi 50 hektardan da azdır. Bunun üçün də vəsait lazımdır və 7 ildə həmin vəsait gərək çaya qoyula, 7 ildən sonra mənfəət götürülə. O təmiz, rentabilli olmaq üçün 7 il gözləmək lazımdır. Bunu da heç bir investor
deməli maya qoymur. Göründüyü kimi bu sahənin inkişaf etdirilməsi və ya yenidən əvvəlki göstəricilərə çatdırmaq elə də asan məsələ deyil. Ancaq çayçılığın inkişafı bölgələrdə yeni iş yerlərinin açılması, xaricə ixrac potensialımızın yüksəlməsi deməkdir. Nəzərə alsaq ki, təkcə Cənub bölgəsində 15-ə yaxın çay fabriki fəaliyyət göstərib, bu azı 100 min nəfərə yaxın insanın işlə təmin olunması deməkdir. Eyni zamanda dövlət büdcəsi də çayçılıq sahəsindən milyonlarla manat vəsait qazana bilər. Təsərrüfatçılar isə bunun üçün uzunmüddətli güzəştli kreditlərin ayrılmasını və dövlətin dəstəyinin artırılmasının vacib olduğunu düşünürlər. Bu çay məsələsi ilə bağlı biz istəyirik ki, Kənd Təsərrüfatı Naziri ilə bir əlaqə saxlayaq. Orada bitkiçilik şöbəsi var və onun rəhbəri ilə biz əlaqə saxlayacağıq. İmran müəllim olmalı telefon xəttində. Salam İmran müəllim. Salam Məlişim. İmran müəllim, nətər oldu? Necə oldu ki, çayçılıq var idi bizdə və buna mahnılar bəstələnmişdi, şeirlər qoşulmuşdu və inkişaf edən bir sahə idi. Niyyətdən əzr elədi? 90-cı illərdə çayçılıqda idarə etmə sistemi pozuldu, istehsalçılar və emalçıların əlaqələrini kəsildi və ölkədə çayçılığın tənəzzülü başladı. Beləliklə, 88-ci ildəki 13-10'da 2000 hektar əkin sahə 2010-cu ildə oldu 587 hektar. Yəni çay plantasiyalarının hər hektarından yüksək yağıntılı şəraitdə Lerikdə, Balakəndə, Zaqatala rayonlarında 25-30 sentner, yəni dağlıq hissələrdə. Amma Astara, Masallı rayonlarında, Lənkəranda isə 35-40 sentner məhsul almaq mümkündür. Bəs çayçılığın əvvəlki şöhrətini qaytarmaq üçün nə etmək lazımdır? Hansı tədbirlər görülməlidir? Və də nə edirik? Yəni, biz Kənd Təsərrüfatı Nazirliyi olaraq bu sahənin inkişafı üçün müvafiq tədbirlər görülür, müəyyən layihələr üzərində müəyyən şirkətlərlə iş aparılır ki, bunun əkin sahəsi genişləndirilsin. Çünki bizim torpaq iqlim şəraiti bizə imkan verir ki, bu bitki yəni, yüksək aqrotexniki şəraitdə yüksəkdə məhsul verir, keyfiyyətli məhsul verir. Ona görə də, yəni bu 2015-ci təsərrüfat ilində Dövlət Statistika Komitəsinin məlumat edir, 1000 hektara yaxın əkin sayısı olubdur bizim ölkəmizdə, çayın əkin sayısı. Yəni 578 tonda məhsul istehsal edilibdir. Bu da ötən ilə müqayisədə 22% artıq deməkdir. Yəni bu sahəyə getdikcə insanların marağı artır. Bu ənənəvi istehsal sahəsidir, əmək tutumlu istehsal sahəsidir və bu istiqamətdə yəni dövlətin də çoxşaxəli dəstəyi var. Yəni məhsul istehsalçılarına əkin sahəsinin becərilməsində istifadən yanacaq motor yağına görə 50 manat verir yardım. Eyni zamanda gübrələri 70% güzəşlə verirlər, yəni gübrələrin qiymətinə güzəşlər tətbiq olunur. Eyni zamanda suvarma avadanlıqları, hansı ki bu saat müasir plantasiyalar salınır, çay plantasiyaları salınır. O plantasiyalarda müasir suvarma qurğularının quraşdırılması ilə həm keyfiyyətli, eyni zamanda da yüksək məhsul əldə etmək mümkündür. Və deyək ki, məsələn, bir çox dövlət rəsmlərinin xoşladığı sözdür, bu tədbirlər görüldü. Çayda becərdik, əkdiyi becərdik, çayımız oldu yenə. Azərbaycan çayının xaricə satılma potensialı var mı, sata biləcəyik mi? Bu beynəlxalq bazarda çayımızı kim salacaq mı? Əlbəttə, bu Azərbaycan brendi altında Azərbaycan çayı şöhrətinə qayıda bilər. Əvvəllər də, yəni keçmiş Sovet məkanında, Sovet Respublikalarında Azərbaycan çayını çox yaxşı tanıyırlar, yəni bu istehlakçılar. Ona görə də bu şöhrəti qazandırmaq üçün yeni bax plantasiyalar salınır. Eyni zamanda Kənd Təsərrüfatı Nazirliyi olaraq elmi tədqiqat, deməli meyvəçilik və çayçılıq institutu var. O institutda yeni müasir sortların yaradılması istiqamətində seleksiya işləri davam edir, tinkçiliyi yaradır və özəl tinkçilik təsərrüfatları yaranılıbdır. Hansı ki, çay tinkçiliyi ilə məşğuldur. Lənkəran Astara bölgəsində belə özəl tinkçi fermerlərimiz var. Keyfiyyətli, sertifikatlı tinc istehsal edirlər və çay plantasiyaları yaradılır. Və bu çay plantasiyalarında məhsuldarlığı əvvəlki o köhnə plantasiyalara nisbətən 30-40% yüksəkdir. Təşəkkür edirik İmran müəllim. Minnətdar fikirlərinizə görə və inanırıq və ümid edirik ki, bu sahədə dirçəliş baş verir. Çünki həqiqətən də əgər Azərbaycanda bunu dirçəlmək mümkündürsə, bunun ənənəsi varsa niyə də eləməyək? Təbii ki, bunun üçün həm şəraitimiz var, həm coğrafi şəraitimiz, iqlimimiz buna imkan verir. Sadəcə olaraq bir qədər diqqət ayırmaq lazımdır digər sahələrdə olduğu kimi.
Və davam edirik az xəbərin bir məlumatı ilə. Azərbaycanın xarici dövlət borcları açıqlanıb. Bununla bağlı Maliyyə Nazirliyi açıqlama verib və 1 yanvar 2016-cı il tarixində Azərbaycanın xarici dövlət borcunun ümumdaxili məhsula olan nisbəti 19,8% təşkil edib. Borcumuz nə qədərdir, xarici borcumuz? 6 milyard 894 tam 13 milyon dollar. Davam edir diğer haberlerden. Günaz yazır ki, Azərbaycan qazını Avropaya çatdıracaq boru xəttinin tikəcəyi şirkət müəyyənləşib. Şahdəniz 2 layihəsi üzrə çıxarılacaq təbii qazı Türkiyə və Avropaya daşıyacaq Trans-Anadolu boru xəttini inşa edəcək şirkət artıq məlumdur. Günaz bunu Türkiyə mediasına istinadən yazıb. Belə deyək də, bu boru xəttinin Türkiyədən keçəcək hissəsi təkcə 1850 kilometrdir. Burada şirkət və ətraflı məlumat əldə etmək istəyənlər daxil ola bilər, bəli. Eyni xəbərini oxuya bilərlər. Bu layihə Türkiyə daxilində gerçəkləşdirilmiş ən iri miqyaslı layihədir. Və APA-nın məlumatı ilə davam edirik. Elm haqqında qanun layihəsi müzakirəyə çıxarılacaq belə bir xəbər var və Milli Məclisin fevralın 23-də keçiriləcək iclasının gündəliyinə salınıb həmin layihə və qeyd olunub ki, iclasın gündəliyində elm haqqında qanun layihəsində ikinci oxunuşda müzakirələr əlavə olunacaq. 6 məsələ daxil olunub gündəliyə. Ətraflı məlumat əldə etmək istəyənlər APA-nın müvafiq xəbərini oxuya bilərlər. Milaz yazır ki, Azərbaycanda elmi işçilər üçün yeni güzəştlər. Hansından gedir söhbət? Nədən gedir söhbət? Məsələn, belə deyək də, elm haqqında qanun layihəsinə əsasən, bu ikinci oxunuşda müzakirəyə çıxarılacaq layihəyə əsasən, Azərbaycan Milli Elmlər Akademiyasının elmin maliyyələşdirilməsi məqsədi ilə Azərbaycanın qanunvericiliyi ilə qadağan olunmayan digər fəaliyyət növləri, o cümlədən innovasiya və sahibkarlıqla məşğul olmaq hüququna malikdir. Elmi işçilər isə akademiyanın müəssisələrindəki sahibkarlıq fəaliyyətindən və grant layihələrindən əldə olunan gəlirlərə görə vergi və rüsum tutulmur. Layihədə qeyd olunur ki, elmi məsələ və təşkilatlarla Azərbaycanda elmi tədqiqat aparmaq, grant layihələrinin istifadə olunma məqsədini gətirdikləri elmi avadanlıq, cihaz, qurğu, dəzgah, reaktiv və digər vasitələr gömrük rüsumundan və digər ödəmələrdən azad edilir. Hər şey elm üçün bir sözlə. Amma bir məsələ də var, elə elmə qaçırıq, digər sahələrə qaçırıq və nəzərə alaq ki, dünyada aqrar sahədə sözünü deyən dövlətlər heç də bundan az gəlir əldə etmirlər və məsələn, belə deyək, Avropanın bir çox ölkələri var ki, aqrar sahədə öz sözünü deyib və bu sahədə həqiqətən də dünyanın aparıcı güclərindəndirlər. Amma bizdə kimə desən ki, ay oğul, ay bala, sən böyənə nə olacaqsan, bir nəfərin ağzından o sözü eşitməsən ki, mən gedib kənd təsərrüfatı mütəxəssis olaram indi. 2016-cı ildə vəziyyət belədir. Bəlkə 80-ci ildə, 70-ci ildə, 60-cı ildə fərqli idi. Həqiqətən də son dövrlərdə xüsusilə şagirdlər, yəni özləri üçün ixtisas seçərkən həm valideynlər, həm də şagirdlər daha çox həkimliyə, müəllimliyə üstünlük verirlər. Hüquqşünaslığa, dövlət müəssisələrində, dövlət işlərinə seçirlər. Amma nəticə itibarilə onu göstərir, hazır ki, vəziyyət o yerdədir ki, aqrar sahədə mütəxəssislərin hamısı, belə deyim ki, gənc nəsildən heç kəs yoxdur. Bu isə, daha doğrusu, əksəriyyət, belə deyim ki, digər nəsil daha doğrusu digər yəni, orta sahələr və yaşlı nəsil nümayəndələrdir. Yəni, ona görə də bu sahədə müəyyən çatışmazlıqlar var. Və birazdan üzümüzü çevirsək baxsaq torpağa, nə orada, əkən tapacaq, nə biçən. Sujetimizi izləyək, bütün bu məsələlərdən danışacağıq. Peşə seçim edərkən gənclər çox vaxt seçdikləri ixtisasın nüfuzuna diqqət edirlər. Bu zaman qarşıya qoyulan ilk məqsəd gəncin yiyələnəcəyi peşənin daha çox gəlirli olması, onun dolanışığını təmin etməsi olur. Azərbaycanın aqrar sənaye ölkəsi olduğunu nəzərə alsaq, bu məsələdə bir paradoksluq yaranır. Çünki əksər valideynlər övladının hüquqşünas, həkim, mühəndis, ən pis halda müəllim olmasını arzulayır. Burada gənclərin şəhər həyatına meyilli olması və belə mühitdə işləyib qazanc əldə etmək istəyi də mühüm rol oynayır. Bu da öz növbəsində kənd təsərrüfatı ixtisaslarına maraq azaldır. Nəzərə alsaq ki, bugün kənd təsərrüfatı sahəsində çalışanların böyük əksəriyyəti yaşlı nəsli təmsil edir. 10-15 il sonra peşəkar baytar, aqronom, mexanizator kimi kadrları tapmaq müşkül məsələyə çevriləcək.
Gənclərin biraz deyək ki, məsələ, müəyyən bir ixtisas sahibi olması, onların daha rahat, daha deyək ki, komfort, deyək ki, şəraitdə oturub işinə çalışması bir balaca bu sahədən onların uzaqlaşmasına səbəb olur. Ancaq biz bunun tərəfdarı deyilik. Ölkəmizdə kənd təsərrüfatı sahəsi üçün kadr hazırlayan yeganə ali təhsil ocağı olan Azərbaycan Dövlət Aqrar Universitetinin ixtisaslarına son illərdə gənclərin marağı bir qədər artsa da, bu yetərli qədər deyil. Çünki abituriyentlər seçim edərkən bu ixtisasları bir çox hallarda ən sona yazır və sonra tək kənarda qalmayın prinsipi ilə oxumaq məcburiyyətində qalırlar. Kənd Sərfəti Naziri, Aidəti Naziri ilə bu sahədə özə sifariş versinlər. Nə olar? Bir müddət biz bunu eləməliyik. Biz kadrla ki, hazırladı. O, aqrar sahə inkişafa başladı. Da bu sifariş lazımdır. Cəmiyyət özü hiss eləcək aqrar sahədə çalışan, ya kətlərdə yaşayan gənclər bu sahəyə meyil eləyəcəklər. Bu dünyada hər bir sahədə olduğu kimi kənd təsərrüfatında da yeni texnologiyalar geniş tətbiq olunur. Ölkəmizdə də bu proses gedir. Ona görə də peşəkar gənc kadrlara tələbat günü-gündən artmaqdadır. Əks təqdirdə belə köhnə qayda ilə, köhnə texnologiya ilə biz dünya bazarına, Avropa bazarına çıxa bilmərik. Orada tələbat çox yüksəkdir. Hər mənada həm məhsulun ekoloji təmizliyinə, həm də ki məhsulun görünüşünə görə, məhsulun cazibədar olmasına görə keyfiyyət göstərincə bunlar əsl parametrlər sayılır. Buna görə də hökmən lazımdır mütəxəssis diqqət yetirir, nəyin bahasına olursa olsun. Ekspertlər bu sahəyə marağı artırmaq üçün xüsusi proqramın hazırlanmasının vacibliyini vurğuluyurlar. Ən önəmlisi isə bu sahəyə maraq orta məktəblərdə yaradılmalıdır. Aqrar sahəyə marağın artırılması üçün birinci növbədə aqrar sahədə çalışan mütəxəssislərin özünün iqtisadi şəraiti yaxşı olmalıdır. Yəni onların demək cəmiyyətdə həm mövqeyi, həm də demək yaşayış şəraiti yaxşı olmalıdır ki, bitirən, orta məktəbi bitirən şagirdlər, yəni abituriyentlər də bu sahəyə marağı artırsınlar. Aydın məsələdir ki, arzu ilə hər hansı bir sahəyə, hər hansı bir ixtisasa sahib olmaq həmin işin demək nəticəsinin yüksək olmasına dəlalətdir, işarədir. Nəzərə alsaq ki, Azərbaycan aqrar bir ölkədir. Deməli, kənd təsərrüfatı üzrə kadrlara daha çox ehtiyacımız var. Ona görə də ölkədəki tələbatın ödənildiyi digər peşələrə yiyələnib sonra işsiz qalmaqdansa, aqrar sahədə peşəkar kimi yetişmək gənclər üçün daha faydalıdır. Digər bir tərəfdən də valideynlər övladlarının peşə seçimində diqqətli olmalıdırlar. Bunun üçün isə aqrar ixtisaslara cəmiyyətdə olan münasibət dəyişməlidir. Bu ixtisaslar heç də digərləri ilə müqayisədə nüfuzsuz deyil. Əksinə, torpaqdan əldə edilən qazanc daha bərəkətli və təmizdir. Məsələn, bu qarşılığımı sual verə bilərsiniz ki, özünüz gedərdiniz də kənd təsərrüfatına, niyə getməmişsiniz? Bu, belə suallar da ola bilər. Təbii ki, özür. Maraqlar dəyişilib də, bu dövr hamıya təsir edir və hər kəsin düşüncəsində belə bir yanaşmalar var hər kəsdə. Ola bilsin ki, insanlar kənd təsərrüfatına potensial pul gətirən bir sahə kimi düşünmürlər. Bu da ola bilər. Amma aqrar sahə ilə məşğul olan və bu sahədə sözünü deyən dövlətlər heç də dünyada aşağı çəkdə deyirlər. Publikasiya yazır ki, maşın idxalı 10 dəfə azalır. Yanvar ayının statistikasını mən deyim sizə. Azərbaycan cəmi cümlətanə 437 maşın gətiriblər. Əvvəlki ilin və yanvarı ilə müqayisədə 9,4 dəfə azalma deməkdir. Yəni, ötən il təxminən bir 4000 gətirmişlər, bu dəfə gətiriblər 400 civarında. Qafqaz Info isə Bakıda evlərin qiyməti yarı-bayarı ucuzlaşacaq başlığı altında bir məlumat verib. Təbii ki, Qafqaz Info'dan bu haqda daha ətraflı məlumat ala bilərsiniz. Çünki bizim vaxtımız yoxdur ətraflı danışmaq üçün. Hadisədə İlham bizi gözləyir hazırda. İlham, axşamınız xeyir. Salam, hər vaxtınız xeyir. İlham, gün necə keçdi və gün ərzində hansı hadisələrdən bizə xəbər verəcəksiniz? Nələr oldu, nələr bitdi, nələr yaşandı? Bugün hadisədə Bakıda qeydə alınan iki cinayət barədə məlumat verəcəyik. Məsələ burasındadır ki, paytaxtda bağ evlərinin birində baş verən qətl hadisəsinin üstü açılıb və cinayətkarlar məsuliyyətə cəlb olunub. Daha bir hadisədə isə çayxanada düşən mübahisə tərəflərdən birinin güllələnməsi ilə nəticələnib. Yol qəzaları yenə də ağır nəticələr doğurub, hadisələrdən birində iki məktəbli xəsarət alıb. Abşeronda isə narkotik istifadəçiləri saxlanılıb, tutulan şəxslər arasında qadın da var. Xəbərlərimiz bunlarla yekunlaşmır. İrəliləyən dəqiqələrdə gün ərzində baş verən ən son kriminal xəbərlər və qeydə alınan hadisələrlə bağlı tamaşaçılara ətraflı məlumat verəcək. Odur ki, izləməyə dəyər. Təşəkkür edir İlham. Minnətdarıq məlumatınıza görə. Bizdən sonra İlhamı izləyəcəksiniz. Gün ərzində olan hadisələrdən xəbər verəcək.
Biz isə yavaş-yavaş tərpənirik. Sabah eyni saatda yenə qayıdacağıq. Mən və əziz Sevdə Rəsul qızı. Və mən sağollaşmazdan əvvəl bir məlumatı da diqqətinizə çatdırmaq istəyirəm. Ekologiya və Təbii Sərvətlər Nazirliyi hava haqqında məlumatda qeyd edib ki, sabah üçün qar gözlənilir. Ona görə də planlarınızı təbii ki, bir qədər dəyişə bilərsiniz, amma biz qarın yağmasına baxmayaraq yenə də sizin görüşünüzdə olacağıq və ən mühüm məsələlərdən danışacağıq. Gecəniz xeyirə qalsın. Özünüzə yaxşı baxın.